Hola amigos, bu videoda öğreneceğimiz ders isim, sifat ve onların uzlaşması olacak. Bu tip uzlaşma Azerbaycan dili grammatikası için bir kadar yad seslenebilir, ancak İspan dilinde xüsusi diqqət ayıracağımız meseledir. Bir növ düşünün ki, İspan dilinde isim əsas nitki hissələrinin şahıdır ve diğer nitki hissələri onun buyurduğu kimi hərəkət etmeli, ona tabi olmalıdır. Bax, bu tabi olma prosesine uzlaşma deyirik. İsimlerle başlayaq. Bizim dilimizden farklı olarak, İspan dilinde ölkə, şəhər, insan adları istisna olmaqla bütün isimler kişi yaxud qadın cinsinde olur ve buna müvafiq olarak artikel kabul edirlər. Bu mövzu ile daha önceden tanışlığı olmayan insanlar için biraz mürəkkəb səslənə bilər, lakin öğrenme ile de çətin olmayacak. Bu mövzunu özümüz için rahatlaşdırmaq məqsədiyle gördüyümüz her eşyanı artık kişi yaxud qadın kimi təsəvvür eləməyə başlamaq olar. Məsələn, masa, yəni stol sözü İspanca la mesa'dır. Oturacaqlar isə las sillas deməkdir. Masanı, la mesanı, ana, las sillas, oturacaqları onun qızları kimi xəyal eləyə bilərsiniz. Belə ki, İspan dilində isimlər tək, cəm, kişi yaxud qadın cinsində olur. Əgər kişi cinsində təkdədirsə el, təkdə qadın cinsindədirsə la artiklını qəbul edir. Cəmdə kişi cinsində los, cəmdə qadın cinsindədirsə ismin önündə las artikli olur. Artikelların istifadəsi şərtdirmi? Bəli, şərtdir. Məsələ, məqalə başlığı kimi bəzi məqamlar istisna, digər hallarda İspan dilində lamesa əvəzinə mesa deməyimiz, hardasa Azərbaycan dilində lamiya əvəzinə miyə deməyimiz kimi çıxır. Buna görə də artikellarımızı həmin sözün bir parçası olaraq görməliyik. Uso elementalla davam edək. Əgər əvvəlki videolarımızı izləmişsinizsə, artıq Uso Elemental haqqında məlumatınız var. İzləməyənlər üçün isə qısa bir təkrar edək. Uso Elemental bizim qrammatikası üzərindən İspan dili öyrənmək üçün seçdiyimiz dərslikdir. Videomuzun aşağısındakı link vasitəsilə PDF versiyasını yükləyə bilərsiniz. Nombres y adjetivos. Concordancia. Tema 1. İsimlər, sifətlər və onların uzlaşması. Kitabdakı birinci mövzumuz. Az önce de bahs etdiyimiz kimi, isimler cinsine ve kəmiyyətinə göre değişir. Kəmiyyət dedikdə tək və cəm, cinsine göre kişi ve kadın cinsinde olur. Bizim hal-hazırda gördüğümüz çerçevədə isimler genero ve numero, cins ve kəmiyyətə göre farklandırılıb. Maskulino, kişi, feminino, kadın cinsinde. Singular, təkdə, plural, cəmdə olan isimlerdir. Maskulino olan hissədə el ve los artikellerini görürük. El gato blanco, los gatos blancos. Burada el, təkdə kişi cinsində olan isimlerin artikladır. Los, cəmdə kişi cinsində olanları. Sağ tərəfdə diqqət eləyəndə, feminino çərçivəsində la gata blanca. La görürüksə, ingilis dilində kimi cəm şəkilçisi es yoxdursa, bu ismimizin təkdə qadın cinsində olduğunu anlayırıq. La gata blanca. Qadın cinsində cəmdə olan isimlerin artikli isə las artikladır. Las gatas blancas. Masculino da el profesor amable, los profesores amables. Kişi cinsi təkdə el profesor amable, kişi cinsi cəmdə los profesores amables. Keçək qaydalarımıza. İlk öyrənəcəyimiz qaydalar isimlerin cins kateqoriyası haqqdadır. Birinci qayda. Siempre son masculinos los nombres de personas y animales de sexo masculino. Y son femeninos los nombres de personas y animales de sexo femenino. İnsan ve heyvanların kişi cinsinə mənsub olanları həmişə ismin kişi cinsi kateqoriyasında olur. Yəni, İspan dilində kişi, baba, ata, oğul, qardaş, yeznə, oğlan, oğlan nəvə, oğlan dost, əmi, dayı və heyvanların erkəyi kişi cinsinə xas artikellarla. Bunun əksinə, qadın, nənə, ana, bacı, qız, qız nəvəsi, rəfiqə, xala, bibi və heyvanların dişisi qadın cinsinin artikelları ilə işlənir. Məsələn, nümunələrimizdə. Masculino, el hombre, adam, kişi, el caballo, erkek at, el gato, erkek pişik, el profesor, müəllim. Aşağıda isə femenino, qadın cinsinə ait nümunələr var. La mujer, qadın, la gata, dişi pişik, la yegua, bu sözün dilimizdə qarşılığı var, madyan, yəni atın dişisi, və la profesora, müəllimə. İkinci qayda. Generalmente los nombres que terminan en o son masculinos. Sonu o hərfi ilə bitən isimlər adətən kişi cinsində olur. El cuaderno, el bolso, el libro. Ancaq istisnalar qaydaları pozmur.
Aşağıda excepciones, istisnalar var. Sonu o ilə bitsə də qadın cinsinə aid olanlar. La mano, la radio, la foto, la moto. İstisnalar çox da qarşımıza çıxmayacaq. Başlanğıc olaraq bunları əzbərləməyimiz kifayət edir. Üçüncü qayda. Generalmente los nombres que terminan en A son femeninos. Sonu A hərfi ilə bitən isimlər adətən qadın cinsində olur. La ventana, la película, la casa. Bu üç sözümüzün üçü də sonu A hərfi ilə bitir və la artıklını qəbul edir. Təbii ki, burada da istisnalarımız var. Excepciones. El problema, el idioma, el tema, el sofa. Baxmayaraq ki, sonu A ilə bitir, bu istisnalar kişi cinsinin artikli olan el ilə işlənir. 4 nömrəli qaydamız. Los nombres que terminan en consonante o en e pueden ser masculinos o femeninos. Sonu samitlə yaxud e saiti ilə bitən isimlər həm kişi, həm də qadın cinsində ola bilər. Məsələn, el hotel samitlə bitir və kişi cinsindədir. El lapis z samiti ilə bitir, kişi cinsindədir. Lakin baxın, la nariz yenə z samiti ilə bitir, ancaq qadın cinsindədir. Biz bunu necə yada saxlayacağıq? Tez-tez tanışmalarda istifadə edərək, kiçik hekayələr, xəbərlər oxuyaraq, müəyyən bir müddət sonra özümüzdən asılı olmadan belə artikulları düzgün şəkildə istifadə edəcəyik. Növbəti nümunələr el camión, la lección, el pie, la clase. 5-ci qayda. El artículo nos dice el género del nombre. Artikul bizə ismin hansı cinsdə olduğunu deyir. El cuaderno, el mapa. La ventana, la mano, los temas, las fotos. El və los bildiyimiz kimi kişi cinsində, la və las bizim qadın cinsində müəyyənlik artikullarımızdır. Bir də un, unos, una, unas kimi qeyri-müəyyənlik artikulları var. Kişi cinsi təkdə un, cəmdə unos. Qadın cinsi təkdə una, cəmdə unas olur. Un hombre, bir adam, bir kişi. Una mujer. Bir qadın, unos días, bir neçə gün, unas motos, bir neçə motosikl. 6. Formasyon del femenino. Qadın cinsini formalaşdırmaq. İnsan və heyvanlara aid kişi cinsində olan bəzi isimlərin qadın cinsini yaratmaq olur. Həmçinin peşə sahibləri də qadın və kişi cinsinə görə fərqləndirilir. Əşyalar isə həmişə olduğu cinsdə qalır. Yəni, məsələn, oturacaq sözü la silla qadın cinsindədirsə, həmişə ilə qadın cinsində də qalacaq. Los masculinos que terminan en O la cambian por A. Sonu O ilə bitən kişi cinsindəki isimlərin sonundakı O hərfi A hərfi ilə əvəz olunur. El maestro, la maestra. Los nombres que terminan en consonante añaden A. Sonu samitlə bitən isimlərə A hərfini əlavə edirik. El profesor, la profesora. El profesor və el maestro hər ikisi müəllim deməkdir və adətən sinonim kimi istifadə olunur. Ancaq bu ikisi arasında çox kiçik və incə bir fərq var. Belə ki, el maestro daha geniş anlam kəsb edir və demək olar ki, bir pillə el profesordan üstündür. Sizə sadəcə dərs deyən adam el profesor. Sizin bir şeyləri öyrənmək istədiyiniz adam isə el maestrodur. Numero. Həm də elə nömrə deməkdir. Ancaq indi isimlərdən bəhs elədiyimizə görə kəmiyyət deyəcəyik. Formasyon del plural. Cəm şəklinin yaradılması. 1. Los nombres que terminan con vocal no acentuada añaden s. Vurğusuz saitlə bitən isimlərin sonuna sadəcə s şəkilçisini əlavə edirik. Vurğu mövzusu ilə bağlı giriş videomuzu izləməyinizi məsləhət görürük. La mesa, las mesas. 2. Los nombres que terminan con consonante o vocal acentuada añaden es. Sonu samitlə yaxud vurğulu saitlə bitən isimlərə e plus s əlavə edirik. Məsələn, el papel, los papeles. El rubi, los rubies. El papel sonu L samiti ilə bitir, E plus S qəbul edir. El rubi sonu vurğulu heza ilə bitir və E plus S qəbul edir. Bu qaydada da istisnalarımız var. Vurğulu sayt ilə bitsə də, təkcə S şəkilçisini qəbul edir. El kafe, los cafes. El sofa, los sofas. El papa, los papas. Növbəti haqqında bəhs eləyəcəyimiz mövzu adjetivos, sifətlərdir. İspan dilində sifətlər müəyyən qədər Azərbaycan dilindən fərqlənir. Bu, dərslər keçildikcə sizə daha da aydın olacaq.
Sifətləri ispan dilində tək bizim lit qisəsi sifət kimi deyil. Bir növ elə təyin kimi düşünün. Hətta sifət mövzusunda milliyyətlərdən bəhs eləyəcəyik. Los adjetivos. Sifətlər. Los adjetivos concuerdan en género y número con el nombre al que acompañan. Sifətlər cinsə və kəmiyyətə görə müşayiət elədiyi isimlərlə uzlaşır. Bu nə deməkdir? Yəni isimlər necə ki təkdə və cəmdə kişi və qadın cinsində olursa, onu müşayiət edən sifətlər də eyni kəmiyyəti və eyni cinsiyyəti qəbul edir. Həmçinin ispan dilində sifət isimdən sonra işlənir və həmin ismə tabi olur. Məsələn, biz qırmızı alma deyiriksə, ispan dilində alma qırmızı deyilir. İsim təkdə qadın cinsindədirsə, sifət də eyni ilə təkdə və qadın cinsində olacaq. İsim cəmdə kişi cinsindədirsə, sifət də cəmdə kişi cinsində olacaq. Nümunəmizə nəzər yetirək. El gato blanco. El gato es blanco. Pişik ağdır. Es ser feylidir. Bu feyl haqda ayrıca videomuz olacaq. Burada pişik, el gato, kişi cinsi və təkdədir. Və aşağıda la gata blanca. Dişi pişik ağdır. Birinci nümunədə el artiklı var və sonu o kişi cinsinə aid hərflə bitir. Buna görə ağ sözünün ispanca kişi cinsi təkdə qarşılığı blanco olur. İkinci nümunədə la artiklımız və gata sözünün sonunda qadın cinsində olduğunu müəyyənləşdirən a hərfimiz var. Buna görə də ispanca təkdə qadın cinsində sifət blanca olur. İspan dilində hər iki cinsdə eyni olan sifətlər istisna, əksəriyyəti kişi və qadın cinsinə görə dəyişir. Məsələn, rənglər. Blanco, blanca. Rojo, roja. Amarillo, amarilla. İndi nə dərəcədə doğru olar bilmirəm, amma sizə daha aydın olsun deyə başqa bir tərzdə izah edəcəm. Elə bilin ki, bizim dilimizdə də cins kateqoriyası var. Və qırmızı sözü Azərbaycan dilində qırmızı deyil. Qırmıza və qırmızı kimi mövcuddur. Qırmıza yoxsa qırmızı deməyimiz isə ondan əvvəl gələn isimdən asılıdır. Məsələn, Lasilla qırmıza. Lasilla roja. El coche qırmızı. El coche rojo. Əvvəldən də qeyd elədiyimiz kimi, sifətlər həmsinin kəmiyyətə görə isimlərlə uzlaşır. El gato blanco dedik. El təşkilik artiklı oldu. Blanco-nun sonundakı o hərfi kişi cinsinə aid olduğunu müəyyənləşdirdi. İsimlər necə cəmləşirsə, sifətlər də eyni qaydada cəmləşir. El gato blanco. Los gatos blancos. El los artiklına çevrilir. Gato sözünə es cəm şəkilçisi artırdığımız kimi, blanco sifətinə də es cəm şəkilçisi əlavə edirik. Qadın cinsi cəmdə isə las gatas blancas olur. Bu məsələ haqqında bir qeydimiz var. Məsələn, parkda əgər 5 uşaq oynayırsa, onlardan sadəcə birinin oğlan uşağı olmağı kifayət eləyir ki, onların hamısını cəm halda kişi cinsində verək. Əgər hamısı qızdırsa, onda las ninyas deyəcəyik. Hamısı oğlandırsa, sözsüz los ninyos. 4 qızın yanında sadəcə bir oğlan olduqda belə, cəmdə hamısını kişi cinsində verəcəyik. Los ninyos. Formasyon del femenino. Qadın cinsini formalaşdırılması. Yaradılması. Se les añade una A a los adjetivos de nacionalidad y a los que terminan en an, on, or. Sonu an, on, or ilə bitənlərə və milliyyət bildirənlərə A hərfini əlavə edirik. Məsələn, español, española, campeón, campeona, hablador, habladora. Azərbaycanlı kişi cinsində azerbaiano, qadın cinsində azerbaiana olur. Yo soy azerbaiano, yo soy azerbaiana. Mən azərbaycanlıyam. Yaxud, yo soy de Azerbaycan. Mən Azərbaycandanam deyə bilərik. 2 nömrəli qaydamız. Son iguales en masculino y femenino. Kişi və qadın cinsində eyni olan sifətlər. Los adjetivos que terminan con otras consonantes o, en, e. Digər samitlərlə və e saiti ilə bitən sifətlər. Amigo, amable, amiga, amable. Mehriban dost, mehriban rəfiqə. Hombre capaz, mujer capaz. Bu sifətlər kişi və qadın cinsinə görə dəyişmir. Əzbərləməklər, çalışmalar etməklər, sözlərdən istifadə edib cümlə qurmaqla yadda saxlaya bilərik. Los adjetivos de nacionalidad que terminan en A, O, N, I. Sonu A yaxud vurğulu I ilə bitən, hansısa millətə yaxud ölkəyə aidlik bildirən sözlər. El chocolate belga, Belçika şokoladı. La película belga, Belçika filmi. El chocolate'de de, la película'da da, belga dəyişməz olaraq qaldı. El sillón marroquí, la casa marroquí. Vurğulu i ilə bitdi və olduğu kimi qaldı.
Sizə bu videonu ən azı 2 dəfə olmaqla təkrar baxmağı məsləhət görürəm. Çünki birinci dəfə izləmədə çox da aydın olmaya bilər. Lakin təkrar izlədikcə qaranlıq qalan məsələlər də sizin üçün aydınlaşacaq. İndi isə gəlin çalışmalarımıza keçək. Çalışmalar öyrəndiklərimizi möhkəmləndirmək məqsədi ilə bizim bir nömrəli vasitəmizdir. Ejercicios, çalışmalar. Birinci çalışma. Coloque primero el artículo en singular. Luego forme el plural del artículo y el nombre. Öncəliklə bizə təklif verilən isimlərin müvafiq artiklını seçməyimizi, daha sonra isə həm həmin artiklı, həm də ismin özünü cəmləşdirməyimizi istəyir. EJ, ejemplo, bu nümunə deməkdir. Bizə mesa nümunəsini verir. Mesa sonu ailə bitir və təkdədir. Bizə la artiklını yerləşdirməyimizi istəyir. Daha sonra isə la mesanı las mesas olaraq cəmləşdirməyimizi istəyir. Deməli, birinci sözümüz coche. Birinci biz bunun əgər xatırlayırıqsa kişi cinsi təkdə olduğunu bilməliyik. O zaman el artiklı sözümüzün əvvəlinə gəlir. El coche. Daha sonra isə biz el coche-dən los coches cəm şəklini yaradırıq. El profesor, los profesores. El médico sonu o ilə bitir, kişi həkim, los médicos. Sağ tərəfə diqqət çəkmək istəyirəm. Habitación, la habitación, las habitaciones. Bu söz haqqında bu sionla bağlı bir açar daha vermək istəyirəm sizə. Biz dedik sonu a ilə bitən deməli isimlər adətən qadın cinsində olur. İstisnalar olduğu kimi qüvvədə qalır. Lakin əlavə eləyə bilərik ki, sonu d və sionla bitən sözlər də adətən qadın cinsinə aid olur. Daha aşağıda turista var. Turista sonu ista ilə bitən isimlər həm kişi, həm də qadın cinsinə aid ola bilər. El turista, la turista. El futbolista, la futbolista. El periodista, la periodista. Yəni, turist kişi turist, qadın turist, kişi futbolçu, qadın futbolçu, həmçinin kişi jurnalist, periodista jurnalist deməkdir və qadın jurnalist. Digərlərini özünüz üçün etməyiniz daha məsləhətli olar. Bir xatırlatma daha edirəm. PDF versiyasını videomuzun altında ödənişsiz şəkildə əldə eləyib, evdə özünüz digər çalışmalarda ardını da özünüz işləyə bilərsiniz. İkinci çalışmamız Complete el cuadro çərçivəni tamamlamağınızı istəyir. Bizə país, ölkə və nasionalidad, milliyyət olaraq ikiyə ayırır. Sol tərəfdə país bölməsində aşağıda ejemploda bir nömrəli nümunəmiz Qresiyadır. Qresiyanı bizə maskulino və feminino, kişi və qadın cinsində yazmağımızı istəyir. Kişi Yunan dedikdə Griego, xanım Yunan Griega olur. Portugal Portuges, Portuguesa. Digərlərini isə yenə özünüzün araşdırıb tapmağı, yaxud yaratmağınız məsləhətdir. 4 nömrəli çalışmada məsələn Marruecos, əgər xatırlayırsınızsa, Marroki bizə kişi cinsini verir, sonu vurğulu i ilə bitdiyinə görə elə qadın cinsində də Marroki qalır. 10 nömrəli ölkə Estados Unidos, bu United States, hərfi tərcümə eləsən Birləşmiş Dövlətlər, ancaq bizim dilimizdə Birləşmiş Ştatlar olaraq tərcümə olunur. Növbəti 3 nömrəli çalışmaya diqqətinizi çəkirəm. Ponga al lado de cada nombre uno de estos adjetivos. Çərçivədə verilən bu sifətləri aşağıdakı isimlərə uyğun şəkildə yerləşdirməyimizi istəyir. Yəni, bizə isimləri verir və deyir, çərçivədəki sifətlərdən seç hansı-hansına uyğun gəlirsə, onun yanında yaz. Ejemplomuz, nümunəmiz nədir? La cerveza fría. Baxın, la artiklı və cervezanın sonundakı a. Bunun hər ikisi qadın cinsində olduğunu bildirir. Və es cəm şəkilçisi görmədiyimizə görə avtomatik olaraq təkdə qəbul edirik. Və fría, sərin pivə. Biz bu sözlərin mənalarını bilmədən belə bu çalışmanı etmək üçün yola çıxa bilərik. Necə? Las camisas. İki nömrəli sözümüzə baxırıq. Las camisas. Mən bilmirəm heç nə deməkdir. Deməli, verilən birinci nümunəyə baxıram. Estrechos. Estrechos. Las camisas. Hər ikisində es var, cəmdədir. Ancaq estrecho sonu o ilə bitdi. Bu kişi cinsindədir. Amma las artiklın və camisas olduğuna görə, sonu a ilə bitdiyinə görə avtomatik olaraq kişi cinsində olan estrechosu İxtisar edirəm. Caliente, təkdədir, ixtisar. Grande, təkdədir, ixtisar. Fria, təkdədir və artıq istifadə eləmişik. Naturales. Naturales elə natural təbii sözüdür. Bunun tərcüməsini bilmədən belə bunu saxlaya bilərik. Tutsaq ki, bu neytral qalsın. Növbəti söz. Ligera, təkdədir, ixtisar. Negros,
Cəmdədir, lakin kişi cinsindədir. Biz cəmdə və qadın cinsində axtarırıq. Ona görə negrosu da ixtisar edirik. Viejas. Aha, həm cəmdədir, həm də qadın cinsindədir. Necə ki, las camisas. Həm cəmdə, həm də qadın cinsindədir. Dura. Təkdədir, buna görə də ixtisar edirik. Deməli, naturalis və viejas arasında qaldıq və naturalisin təbii olduğunu bilirik. Viejas isə ispan dilində həm yaşlı, həm də köhnə deməkdir. Las camisas, viejas. Köhnə, köynəklər. Burada, məsələn, 8 nömrəli sözə baxsanız, las flores, güllər, flor, güllü, la flor. Həm qadın cinsindədir, həm də cəmdədir. Las naturalis, bayaq naturalisin arasında qalmışdıq və təbii güllər daha məqsədə uyğundur, nəinki təbii köynəklər. Ona görə də naturalisi, las floresə saxlayırıq. Yenə də digər çalışmalarınızı özünüz yazmağınızı məsləhət görürük. Lakin sözləri sizə daha rahat olsun deyənə çərçivədəki sözlərin tərcümələrini sizlə bölüşürük. Estrechos, dar, cəmdədir. Caliente, isti. Grande, böyük. Fria, sərin, soyuq. Naturales, təbii, cəmdə, təbiilər. Ligera, yüngül. Negros, qara, cəmdə, qaralar. Viejas, yaşlılar yaxud köhnələr. Dura isə möhkəm mənasını ifadə eləyir. 4 nömrəli tapşırıq. Escriba estas frases en plural. Bizdən bu cümlələri cəmdə yazmağımızı istəyir. Nümunə. El tomate es bueno. Ya, tomat yaxşı, pomidor yaxşıdır. Los tomates son buenos. Pomidorlar yaxşıdırlar. Biz sərf elini keçmədiyimizə görə buradakı es və son sözlərini atırıq. Bizə nə lazımdır? El tomate bueno, los tomates buenos. Biz bunu düzəldirik. İki nömrəli cümlədə nə var? Mi hijo es pequeño. Bizə nə lazımdır? El hijo pequeño, los hijos pequeños. El autobus barato, los autobuses baratos. El sofá moderno. Los sofas modernos. Bu sonuncu istifadə elədiyim 9 nömrəli cümlə idi. Sadəcə istisna olduğuna görə yenidən xatırlatmaq istədim. 5-ci çalışmamız. Escriba el adjetivo de nacionalidad correspondiente. Müvafiq milliyyət bildirən sifəti istifadə etməyimizi istəyir. Xina es de Italia, Xina es italiana. Yo soy de Azerbaycan. Yo soy Azerbaycano. Bunlar da həmçinin milliyyətlər bildirir. Ona görə də sizin üçün elə bunun ardıca ölkələr, bayraqları və onların milliyyətlərini sizlə bölüşürük. Növbəti dərslərimiz üçün kanalımıza abunə olmağı və bildirimləri açmağı unutmayın.